Ötən il neftçilərin hüquqlarının ən çox pozulduğu il olub. Bunu cümə günü Azərbaycan Media Mərkəzində keçirilən mətbuat konfransında Neftçilərin Hüquqlarını Müdafiə Təşkilatı İctimai Birliyinin sədri Mirvari Qəhrəmanlı deyib. Onun sözlərinə görə, Dövlət Neft Şirkətinin bölmələri də daxil olmaqla şirkətdə texniki təhlükəsizlik qaydalarının pozulması nəticəsində 10 nəfər həlak olub. 2009-cu ildə isə xəsarət nəticəsində 6 nəfər ölüb. Heç bir hüquqi əsas olmadan 22.509 nəfər işdən çıxarılıb. Onların əvəzinə isə 13.574 nəfər götürülüb. Bütün hallarda təcrübəli işçilər təcrübəsiz adamlar əvəzlənib. İlkin hesablamalara görə 2010-cu ildə kadr siyasəti dəyişməyib. Qəhrəmanlığın sözlərinə görə ötən il 1000 nəfərə yaxın neftçi hüquqi yardım göstərilib. Ən kütləvi pozuntular vergidən yayınmaqla iki qat mühasibatlıq, işə götürməklə bağlı müqavilənin bir tərəfli pozulması, işdən çıxarma zamanı bir dəfəlik yardımın vaxtında ödənilməməsi ilə əlaqədardır. Digər kütləvi pozuntulara gecə növbələrinin dənizdə sağlamlığa dəyən ziyana görə haqqın ödənilməməsidir.